Kurban elime sizi salamlayıram. Bir fikrimle sizinle bölüşmek istəyirəm. Siz Tərtərlə bağlı bir işinizde bir adamın ses yazısını verdiniz. Adam ısrar edirdi ki, güya Tərtər cinayetini İsrail törədib ve İsrail'in keşfiyyat organı olan Mossad ve adını da doğru telaffuz edə bilməyən bir adam ısrarla deyir ki, bu onların işidir ve siz deyəndə ki, sübut qoy, adam məni öldürsünlər, mən dediyimi deyirəm, mən bilirəm bunları. Yəni boş-boş sözlər, arada sübut yox, boş-boş sözlər danışdı. Və adam görün nə qədər kütbeyindir ki adam, Qurban müəllim, savadsız kütbeyinin biri. Adam sonda özünü ifşa etdi. Adam nə dedi? Dedi ki, İsrail köpeklerini, bu Siyonist köpeklerini məhv etmək üçün hətta Sepah gəlib Azərbaycana kömək edəcək. Adam özünü tamamilə ifşa etdi və kim olduğunu ortaya qoydu ki, bu İranın peşkası olan birisidir. Sifariş oradan gəlib və sizi belə deyək də, yanlış bir istiqamətə yönəltmək istəyir. Və mən çox şadam ki, Ərəstun bəyin Rəsul Oruçlu ilə bəzən mənim fikirlərim üst-üstə düşür. Yəni o Mossad deyəndə mən artıq anladım ki, bu adam nəsə sifarişli çıxıb, heç nədən xəbəri olmayan birisidir. Yaxşı oldu ki, Rəsul bəy qoşuldu efirə və bunları mənim, yəni ürəyimdən keçənləri dedi, daha doğrusu. Qurban müəllim, Ərəstun bəy sizə dəfələrlə deyib ki, Ərəstun bəy, yəni sübut var ki, bu Tərtər cinayəti Rusiyanın FSB-sindən gələn bir sifarişdir. Axı bu, yəni sübut olunmuş bir faktdır. O zamanlar baxın, sonra Rusiyada bir hayküy qopdu, skandal oldu ki, həbsxanada biznesmenlərə eyni Tərtərdə olan işgəncələr veriblər. Həbsxana işçiləri, o nadzirətlər və kimin sifarişi ilə və onları videoya çəkiblər, FSB-yə göndərirlər. Yəni FSB-yə sübut etmək üçün ki, onların sifarişini icra ediblər, onlar törətdikləri cinayətləri videoya çəkiblər, eyni ilə Tərtərdəki kimi. Və sübut olundu ki, FSB-dən gələn bir sifariş idi. O biznesmenlər, əsasən onlar biznesmenlər idi və bu haqda sonra çox danışdılar, araşdırma apardılar. O Asiçkin var Fransada yaşayan adam. O da dedi, Xristo Grozev var Bolqar, əsli Bolqar olan bir adam, araşdırıcıdır. O adam da çıxış etdi bu haqda versiyaları dedi. Və məlum oldu ki, bu biznesmenlər saxta ittihamlarla ittiham olunub, həbs olunublar bunlar. Eyni ilə, yəni o Tərtərdəki kimi. FSB-nin sifarişi ilə FSB onların bizneslərini ələ keçirmək istəyir. Görünür, nəyisə sona qədər deməyiblər. Bu biznesmenlər nəsə gizli saxlayıblar. Və bunlar araşdırıblar FSB, yəni o sifarişçilər. Anlayıblar ki, sona qədər hər şeyi hələ ələ keçirməyiblər. Ona görə sifariş gəlib ki, artıq bunlar həbsdədir. Bunlara işgəncə yolu ilə o banklarda olan, yəni bank hesablarının kodu lazım idi onlara. Bəzi versiyada var idi ki, kriptovalyutaları var imiş bunların. Kriptovalyutalarını da almaq istəyirlər. Sifariş ona görə gəlib. Yəni versiyalar çoxdur, amma yəni o deyilənlərin hamısı reallığa çox yaxın idi ki, bu adamların sona qədər nəyisə gizlədiblər, o gizlətdikləri hesablarını da ələ keçirmək istəyirlər. Ona görə o sifarişi veriblər. Eyni ilə Tərtərdəki kimi toka verirdilər, adamları lüt soyundurub asırmışlar göydən, şlanqla döyürmüşlər. O üz istəm şvabra ilə zorlayırmışlar, şlanqla, butulkada, sonra özləri də zorlayıblar biznesmenləri orada. Yəni, dəhşətli, eybəcər işgəncələr, eyni ilə Tərtərdəki kimi işgəncələr verdilər. Amma onlarda elə oldu ki, bu hayküy yayıldı, video yayılandan sonra azından Putin də münasibətini bildirdi və bir neçə adamı da
elə FSB-dən kənarlaşdırdı, vəzifəsindən götürdü. Yəni elə bir şey oldu, azından hakimiyyətin bir reaksiyası oldu buna. Qurban müəllim, həmin stildi, həmin işgəncələrdi Tərtərdə bizim hərbiçilərə verilib də. Axı bu dəfə neçə illərdir deyilir ki, FSB-dən gələn bir sifarişdir. Bizim generallar hara bağlıdır? Bizim Müdafiə Nazirliyimiz haraya bağlıdır Rusiyaya? Bu sübut olunmuş faktdır. Rusiyanın adamlarıdır bunlar. Əlbəttə ki, sifariş Rusiyadan gəlib, FSB-dən Tərtər cinayəti Rusiyadan, Rusiyanın FSB-sindən gələn bir sifarişdir. Bunu aparıb İsrailə bağlamaq nə qədər doğrudur? Mən bilirəm, sizin siyonistlərə nifrətiniz var. Amma bu o demək deyil ki, hər şeyi Azərbaycan ərazisində baş verən bütün cinayətləri İsrailə yükləyək və bununla da əsl cinayətkarları görməzdən gələk, onlar kənarda qalsınlar. Belə ola bilməz, Qurban müəllim. Mən də inanıram ki, əlbəttə İsrailin də öz maraqları var Azərbaycanda. Ola bilər hər şey. Amma bu artıq sübut olunmuş bir faktır Tərtər. Rusiya ilə bağlı bir cinayətdir. Sifariş oradan gəlib. Generallarımız oraya bağlıdır. Qohumları, qardaşları, əmi oğlanları orada GRU-da, FSB-də işləyirlər. General, polkovnik rütbəsində dəfələrlə bu haqda danışıblar. Yəni, bunu heç cür İsrailə bağlamaq olmaz. Ola bilsin, indi başqa proyektlər var. İsrail icra edir Azərbaycanda, amma Tərtəri ona bağlamaq lazım deyil məncə. Bu yanlışdır. Ərəstun Oruçlu bunu dəfələrlə dedi. Bu Rusiyanın sifarişidir. Axı biz niyə təqsirkarı kənara qoyaq, kiməsə nifrət ediriksə onun boynuna yükləyək bütün cinayətkarları. Bu ədalətli deyil, doğru deyil. Və bu cür adamları da, Qurban müəllim, nə efirə çıxarın, nə onların səsini verin. Aydın məsələdir ki, o da kiminsə sifarişini, bilin, məlum oldu da kimin sifarişini icra edir, Sipahın sifarişini icra edir adam. Sizi yəni yanlış istiqamətlərə yönəltmək istəyirlər. Bu cür adamları mənə elə gəlir ki, lazım deyil efirə vermək səsini ya efirə çıxarmaq. Bu Azər Freedom'ın imicini aşağı salır. Qurban müəllim, indi başqa bir məsələni demək istəyirəm sizə. Bu Həmas İsrail məsələsində dünya media kanalları axı kadrlar göstərdilər o ilk gün ki sərhəddi keçdilər. Orada əlbəttə ki ölüm hadisələri olub və o deyilən ki baş kəsilib, uşaqların başı kəsilib, yeni yetmə qızları, yəni bir 15-14-13 yaşında qızları zorlayıblar, sonra onların meyitlərini belə deyək də belə parçalayıblar, neyniyiblər, işgəncə veriblər meyitlərinə. Və o meyitləri sürüyüb göstərirmişlər orada. Fələstin əhalisi də o Qazzada ura deyirmiş. Uşaqlar, yeni yetmələr, o dəhşətli mənzərəyə yəni alqışlayırmışlar bunları. Yəni bu çox dəhşətli bir şeydi. Buna heç cür göz yummaq olmaz. Amma siz deyirsiniz ki, elə bir şey olmayıb. Xeyr, olub elə bir şey. Dünya kanalları onu göstərdi, var. Nədir? Filmlər sənədli var da, çəkilib bunlar. Amma Həmas mı edib bunu? Siz hər şeyi qoyursunuz İsrailin boynuna ki, güya İsrail əsgərləri eləyib, öz millətini öldürüb. Xeyr, İsrail heç vaxt öz millətini öldürməz. Nə olsa da İsrail millətini sevən bir xalqdır, İsrail dövlətini də yaşayanlar. Yəni, Yahudilər millətini sevər. Onlar elə şey etməz. Bu fakt var. Mən sizə Fikrət Şabanov'un bir verilişini göndərmişdim. Orada bu haqda o deyir. Bir faktı mən aldım oradan. Adam dedi ki,
Olabilsin ki yani onun dediğinden ben bu neticeye geldim ki. Adam dedi ki Hamas'la oraya, Hamas'ın maksadı neymiş? Hamas maksadı oymuş ki sərhəddi keçsin və bir 200 nəfər girov götürsün Yahudiləri və sonra İsraili məcbur şantaj eləsin ki, o həbsxanada olan Hamas üzvlərini azad etsin, yəni dəyişsin. Ola bilər. Yəni Hamasın məqsədi bu olub. Amma bu planın arxasında duranlar ki, Haması hazırlayıblar bu hücuma, bütün hərbi sursatları veriblər, bunlara təlim keçiblər. Yəni Hamas hazırlaşıb buna. Hamasın məqsədi yəni bu olub. Amma onları bu hücuma hazırlayan güclər ki var, bu hücumun arxasında duran, onların məqsədi tamam başqa şey olub. Ola bilər ki, belə çıxır ki, Həmasın da xəbəri olmayıb buna. Yəni, Həması aldadıblar, Həmasdan istifadə ediblər. Həmas ola bilsin ki, özü də anlamayıb. O sərhədi keçəndən sonra, o İsrail ərazisində gəzəndə, yəni adamları girov götürəndə, ola bilsin Həmasın xəbəri olmayıb. Ya orada paralel nələr baş verir, insanları öldürürlər, uşaqların başlarını kəsirlər, zorlayırlar qızları, kiçik yaşlı qızları, uşaq, oğlanları, nə deyim? Yəni, Fikrət Şabanov deyir ki, Həmasla birlikdə oraya ÇVK girib. ÇVK-da o Çasnaya Vayenna Kampaniya. Kimindi o ÇVK? Sual verir bir aparıcı. Ulu dedi ki, dünya güclərini. İgili kim yaradıb? Yəni bu Daişi, Əl-Qaidanı kim yaratmışdı? Və onların ÇVK-sı girib. Ola bilsin ki, bu Həmasın formasında, yəni onları yeridiblər Həmasın içinə. Bu Həmasın xəbəri olmayıb. Bunlarla bərabər oraya kimlər keçib? Hansı quldurlar keçib oraya və o ölüm faktlarını onlar törədib. Və bunu da yəni Həmas hamı belə görünür ki, Həmas girib. Demək ki, Həmas öldürüb. Ola bilsin ki, Həmasın xəbəri olmayıb ki, bunlarla paralel orada o cinayətləri törədənlər var, başqa bir adamlar var. Yəni ÇVK deyilənə görə, yəni Fikrət Şabanov dedi ki, onlar törədib o ölüm hadisələrini. O 1 saat, neçə saat, 3 saat ərzində həqiqətən də orada dəhşətli işgəncələr veriblər insanlara. Çox qəddarlıq ediblər uşaq, qadın, qoca. Yəni o edən onu, yəni bu qəddarlığa edənlər tamam başqa bir qrup olub. Yəni adamın mən deyə bilmərəm hardan da onda bu məlumat. Və dedi ki, o İsrailin sərhəd zonasının, yəni o sərhəddə olan kompüter proqramını kim sındıra bilərdi? Kim onun kodunu sındıra bilərdi ki, o Hamas oraya keçsin? Bu Hamasın gücündə olan şey deyil. Yəni demək belə çıxır ki, İsrailin kompüteri, o hakerler sındırıblar o sərhəd kodunu. Kompüter başqa şey göstərirmiş, amma bu zaman artıq Həmas keçib gedirmiş. Onu da edənlər var, yəni öz başına deyil ki, kimlər onu edib və Həmasa yol açıb ki, imkan verib ki, getsin, yəni sərhədi keçsin. O sərhədi, belə deyək də, sərhəd qoşunları, belə deyək, sərhəddi qoruyanlar. Onlar oturub kompüterdə baxırmışlar. Eyni səhnəni görürmüşlər ki, hər şey sakitlikdi, heç kəs yoxdur, hər şey öz yerində. Amma bu vaxtda artıq milləti öldürürmüşlər orada. Yəni Fikrət Şabanov dedi ki, bunların hamısı, yəni bunun arxasında başqa güclər durur və Həmasdan sadəcə istifadə etdilər. Belə bir adam faktı deyir. Mən sizə o verilişi göndərmişdim. İndi xatırlamıram hansı kanala ola bilsin o Amerika'da olan bir Rus dilli adama Dubnik'ti kimdi ona verdiği müsahibədə dedi bunu. Adam bu faktı dedi. İndi əlbəttə mən deyə bilmərəm
Onda hardandı bu faktlar. Ne kadar hakikate uygundur onu diyebilmem. Ama çok ağla batan bir versiyadır ki, olabilsin ki Hamas'tan hansısa başka güçler öz məqsədləri üçün istifadə ediblər. Belə deyək də, Hamas'ı gözü bağlı istifadə ediblər. Yəni sona qədər planlarını Hamas'a açmayıblar ki, Hamas'ın öz planı var imiş, məqsədi. Onların isə məqsədləri tamam başqa şey olub. Və yəni mənim gəldiyim nəticə budur. Yəni o Fikrət Şabanovun dediyi faktlar bundan xəbər verir ki, Həmasdan sadəcə istifadə ediblər. Hətta bilirsiniz də İsmail Haniyə Katar'da olan zaman, yəni o Katar'daymış, o mediadan görüb ki, Həmas hücuma keçib İsrail'e. Yəni adamın da xəbəri olmayıb ki, belə bir hücum hazırlanır. Düzdür, o siyasi cinahın rəhbəridir, amma hər halda Həmasın rəhbərlərindən biridir. Necə ola bilər ki, adamın xəbəri olmayıb? Yəni, çox belə top sekret hazırlanıb o hücum və onun da arxasında aydın məsələdir ki, başqa bir dünya gücləri durub o hücumun arxasında və onların da tamam başqa məqsədləri olub ki, həqiqətən də, yəni elə olan zaman, əlbəttə ki, İsrail başlayacaq bombalamağa Qazanı. Demək, Qazanı boşaltmaq məqsədləri var imiş. Qazanı ələ keçirmək, ya ola bilsin tamamilə başqa bir məqsəd var. Onu deyə bilmərəm. O araşdırılacaqlar yəqin ki, bu həqiqət sonra üzə çıxacaq. Bu nə idi? Nə plan idi, nə hücum idi, kim bunun arxasında durmuşdu? Yəni mən bunu Qurban müəllim sizə xatırlatmaq istədim sadəcə ki, Fikrət Şabanov belə bir faktı qoydu ortaya ki, orada ÇVK olub. Yəni Hamas yox, Hamas da olub, Hamas girov götürüb adamları. Amma öldürənlər başqaları olub, o baş kəsənlər, quldurlar ÇVK olub. Onlar o cinayətləri törədiblər İsrail ərazisində. Mən bunu sizə sadəcə demək istəyirdim. Sağ olun, təşəkkür edirəm.